olacaq. Bilirsiniz nə zaman imam zaman zuhur eləyir? Batil başlayır batil kimi zuhur eləməyə. Haqqa istinad eləməyə yeri qalmır. Haqqa istinad eləməyə imkanı qalmır. Manövr imkanları tükənir batilin. Bu prosesi belə izah eləyir. Geniş məsələdir ki, ona toxunmaq istəmirəm. Bütün batil insanların hansısa müsbət xüsusiyyətlərini tapa bilərsiniz. Ömər Səd İmam Hüseyn qatildi. Ömər Səd İmam Hüseynin xeymələri qarət olunanda səmimi ağlayırdı. Diz üstə oturub ağlayırdı ki, ay namərdlər, niyə Peyğəmbər ballarını qarət edir? Bax, insan belə ziddiyyətli varlıqdır. Məsələ bunda belə. Ağlayırdı, əməlli başda oturub ağlayırdı. Kimə sözünü göstərməyə ehtiyac yox idi. Denən ki, yerə girsin sənin o mərhəmətin. Ürəklə denən, qorxma, cürətlə denən ki, bütün bu əxlaqın, bütün o gəlişi gözəl sözlərin, halların həqiqi də olsa yerə girsin ki, sənin mahiyyətin batildir. Sənin həqiqətin batildir. Müsbət cəhətlər mənfiyə qarışır ki, xəstə adamlara bəhanə verilsin. Xəstə adamların əlinə bəhanə düşsün. Hər gün bu sözü deyin, bu zikirdir bu. Deyin o, batildə olan haqq, haqqın başına kül olsun. Bu qarğış deyil, qadın qarğışı deyil. Bu bir mövqeydir. Bu bir insanın öz mövqeyini bəyan eləməsidir. Başı nizəyə də aparır, yanında əvvəl vaxta namaz da qılır. Deyinən yerə girsin sənin o namazın. Üzür istəyirəm, bugün biraz səmimi danışım. Başıva dəysin sənin o namazın. Sənin namazına nifrət edirəm mən. Sənin namazına nifrət edirəm. Sənin o haqq görünən hissin var, ona nifrət edirəm. Bəli, baş nizədə aparılır, problem elə bundadır. Yanında namaz da var, yanında təkbir də var, oruz da var, piyada həccə getmək də var. Piyada həccə gedən adamlar, 20 neçə dəfə həccə gedən. Deyirəm, sənin həccüvə də nifrət edirəm, sənin bütün müsbət xüsusiyyətlər və nifrət edirəm. Bunu gərək cürətlə insan desin. Haqqın düşməyən ama yaxşı oğlandır, nəsə belə yaxşı əxlaqı gözəldir. Nə əxlaqdır o? O əxlaqı vicdanını sakit eləmək üçün üç dənə şeyə əməl eləyir ki, vicdanının səsini sustursun. Cəmaatın başını allatsın. Ya hətta səmimi olsa belə, mahiyyəti nədir? Mahiyyəti batildir, mahiyyəti gedir elə bir adamla oturur ki, yaxşı oğlandır. Yaxşı oğlan deyil, yaxşı oğlan ola bilər. Ola bilər, yaxşı oğlandığı var. Haqqın içində yaxşı oğlanlar var ki, bir gün haqqı tapacaqlar. O ayrı mövzudur ki, sən istənilən insanın müsbət xüsusiyyətinə istinad elə, onu hidayət eləməyə çalış. Amma inad gördünsə bir adamda, inadkarlıq elədirsə, hey haqqın qabağında inadkarlıq elədir. Bu yandan da 5 dənə yaxşı xüsusiyyət oldu, o yaxşı xüsusiyyətlər sən aldatmasın. Bunun nəsə bir xarablığı var ki, bu inadkarlıq eləyir. Necə İmam Hüseyn onların içində yaxşı xüsusiyyətli olan adamları çəkirdi, istinad eləyirdi yaxşı xüsusiyyətlərinə. Onlar ki, təsadüfən gedib düşüblər. Bəli, onu mən 100 ildə indi mən şirtmək üçün deyirəm, illərdir danışıram ki, bəli, heç kəsə damğa vurmayaq. Amma batil cərəyandan danışıram. Bir insan batil cərəyandan mənsubdur. İnadkarlıq edir, 5 dənə də yaxşı xüsusiyyəti var. İstinad elə o yaxşı xüsusiyyətlərinə hidayəti üçün çalış. Amma gördün, inadkarlıq eləyir, onun o 5 dənə müsbət xüsusiyyəti səni aldatmasın. Sənin fikri qarışdırmasın. Bilirsiniz də şeytan, üzr istəyirəm, cəhənnəmin təbəqələri var da, hədislərdə də var ki, neçə təbəqədir cəhənnəm. Şeytan dillər onun dördüncü təbəqəsindədir, mərtəbəsində, yəni dərəcəsində. Ondan da aşağı dərəcədə olanlar var cəhənnəmdə. Onlar kimlərdir? Hədis buyurur ki, iki dəstə imamları öldürənlər, övliyaları və övliyaların haqqını qəsb edənlər. Ən aşağı dərəcəsində də təbii odun. Bir dəstə də var, bir dəstə də var. Maraqlıdır bu. Bir dəstə də var, onlarla bir yerdədir. O dəstə hansılardır? Deyir, kim onları bir zərrə müsəlman saysa, onlar da onların yanındadır. Bir şeytandan da aşağı dərəcədədir. Yəni, onlara nəsə bir fəzilət, fəzilətdən bir zərrə onların payına düşdüyünü hesab eləsə ki, onlarda nəsə müsəlmançılıqdan bir pay var. Nəsə bir fəzilət
ümiddi olmaqlarını bir zərrə də olsa qəbul eləsə. Yəni, onların yaxşılıqlarına da nifrət eləməsə, sözün qısası. Bizim bəhsimizə uyğun tərcüm eləsək bu hədisi. Onların yaxşılıqlarına da nifrət eləməsə, elə onlarla bir yerdə olacaq cəhənnəmdə. Səndə zərrə qədər simpatiya var onlara. Hardan çıxıb sənin ruhunda? Bu simpatiyanın mənbəyi nədir? Simpatiya varsa zərrə qədər edir, gedəcəksən onların yanına. Buyur, o cəzb eləyəcək səni cəhənnəmdə də. Diqqətli olun bu məsələdə ki, nahaq yoldan, nahaq düşüncənin, cərəyanı təmsil edən müxtəlif insanlara qarşı qəlbimizdə bir zərrə meyil olmasın. Bu meyil zərrəsi, o zərrə simpatiya var heç üzdə, o sizin axruzu xarab eləyəcək. Onlarla eyni aqibəti yaşayacaqsınız. İmam Hüseyni öldürənlərdə də baxsın, bəzi yaxşılıqlar var. Bəzi müsbət xüsusiyyətlər var. Gəlin, real təhlil eləyək də vəziyyət. Biz özümüzü çaşdırmayaq ki, onlar hamısı deyirəm də buynuzlu şeytanlar idi. Hamısının üzündən zəhrimar yağırdı. Elə mömin sifətli adamlar vardı orada. Ömər Sədd özü əxlaq ustadı idi Kufədə. Əxlaq ustadı indi müasir dilinə deyirəm, nəsihət elirdi, mövzə elirdi, cəmaata yol göstərirdi. Bugün də elə. Başdan ayağa batil yoldadır, 5 dənə də müsbət xüsusiyyəti var. Şeytan burada insana hakim olur. Haqqı batilə qarışdırır ki, sən istinad eləməyə bir yer qoysun ki, sən onda olan o yaxşı şeyləri bəhanə eləyib ona tərəf gedəsən. Allahın imtihanının mənası budur. Sənin ürəyində meyil var batilə tərəf, Allah da sənə bəhanə verir. 5 dənə yaxşı şeyin göstərir, o da ona baxır, deyir, görmürsən, düz deyir. Sən Allah düz demir, sən Allah bu haqq demir. O, sən Allah haqq demir, o imtihanın elə mahiyyətidir. Kibir əlvə bir bəhanə versin də, necə deyəsən ki, bir adam desin ki, bir daha deyirəm, oğurluq yaxşıdır, zülüm yaxşıdır. Sən deyirsən, sən Allah düz demir. Yox, Allah belə bir şey qurub ki, bəzi qəşən sözlər, haqq sözlər danışsın. Qəlbi xəstə olanları onun vasitəsi ilə cəzb eləsin özünə. Vay, o gündən deyirsən, filan şeyləri yaxşıdır, düzdür. Yerə deyirəm, baxır nə mənada deyirsən. Batildə olan, məsələn, Həzrət Əli yaxşı müsbət cəhətlərini misal çəkir, deyir, onların müaviyyə bağlılığı sizdə olsaydı, o batil cərəyanın öz batillərinə bağlılığı sizdə olsaydı, biz bugünə qalmazdıq. İbrət üçün baxasan, onlara rəğbətin olmaya söhbət ondan gedir. Biraz mövzu elədir ki, çox həssasdır, gərək dəqiq başa düşülsün. Axirə zaman imtihanları belədir. Haqq batilə qarışacaq. Necə eləyək, nicat tapaq, batilin heç bir haqq sözünü aldanma. Heç bir haqq sözünü aldanma. İnkar elə, haqq hissəsini də inkar elə. Haqq hissəsini də. Yoxsa imam zaman sahabəsi ola bilməzsə, mümkün deyil. Yoxsa əllərinə Quran alıb çıxacaqlar qabağa, necə ələli salamın zamanında. Əllərinə Quran alıb çıxacaqlar, sən deyirsən, aha, Qurandan danışırıq bunlar. Qurana istinad edirlər bunlar. Yad uzdadır ki, sən söhbətlərdə dedim, cəmaat gəldi, birini çox təriflədi Peyğəmbərin yanında. Namazı belə, orucu belə, namazı, ibadəti filan. Peyğəmbər soyuqqanlıqla belə dedi, bax, dedi, tanımıram. Tanımıram o adamı. Ağıllı, bəsirətli səhabə olsaydılar, deyərdilər ki, yerə girsin onun namazları, ya Rəsulallah, başa düşdü. Əvvəldən birinci aldanmazdılar, indi aldanıblarsa, necə ola bilər, bir adam ibadətdə ad çıxarsın, Allahın Rəsulu onu tanımasın, necə ola bilər? Dedi, tanımıram, yox, əl çəkmədilər. Bilirsiniz, o nə namaz qılır, nə oruç tutur, içəri girən kimi, da gördü də yanındakılar, bunlara başqa nə dillə başa salsın. Dedi, onun alnında şeytanın izini görürəm. Matməddəl baxdılar ki, Peyğəmbər niyə belə dedi bunun barəsi? Sonra dedi ki, meçidə girəndə düzünü denən fikirləşdin ki, hamdan üstünəm mən, dedi, hə, doğruçuluğu da var imiş bunun, səmimiyyəti də var imiş, yerə girsin onun səmimiyyəti.
bu məntiqlə gərək yanaşasan. Bəli, onun elə 5 dənə yaxşı işi olacaq, namazı olacaq, hansısa bir əxlaqı xüsusiyyəti olacaq, sən də ağzı açıb üzr istəyirəm ona baxacaqsan. Yox, yaxşıdır. Falan şeylər amma yaxşıdır. Simpatiya ilə, rəğbətlə baxacaqsan ona. Qərb mədəniyyətində baxır, 5 dənə küçəsində səliqə səhmanı görür, məftun olur, heyran olur ona. Amma o biri tərəfini görmür ki, onun xeyr duası ilə insanların, günahsız uşaqların qanı tökülür. Raketi yağdırır, bombanı yağdırır, günahsız insanları öldürür. Dil özünü müdafiə edir, özümüzü müdafiə edir. Onu görmür. Buna istinad eləməyə nəsə lazımdır? Onda o qədər gözəl sözləri var, o qədər... Yerə də deyirəm, təhlil elə, elmi müstəvidə araşdır, inkişafı nə doğurdu, səbəb nə idi. Bunları araşdırır, simpatiyadan danışıram, rəğbətdən danışıram. Aşura bax, belə yarandı. Aşuranı yaradan səbəb buydu ki, bəzi insanlar batilə meyilli idi, onlarda müsbət şeylər görüb, bəhana əldə elədilər, onlara tərəf meyilləndilər. Aşuranı iki dəstə yaraddı, zalimlar və onlara simpatiya bəsləyənlər, onlara rəğbət olanlar. İki dəstə əl-ələ verdi, imam seni öldürdü. Və hamısı da bir yerdə cəhənnəmə gedəcəklər. Hamısı bir yerdə əl-ələ verib cəhənnəmə gedəcəklər. Bizim cəhənnəmə gedən insanların içində nə qədər yaxşı olanlar var. O yaxşı olanlar deyəsən yaxşı. O qədər yaxşı xüsusiyyəti olan adamlar var cəhənnəmə gedənlərin. Cəhənnəmə gedənlər mütləq pisdir. Cəhənnəmə gedənlərin 5 dənə 10 dənə də yaxşı xüsusiyyəti olacaq. Onları gözünün önündə pərdə olmasın. Kərbəla şəhidlərinin fəziləti buydu ki, bütün yaxşılıqlarına nifrət edirdi. Onların namazına nifrət edirdilər, onların ibadətinə nifrət edirdilər. Onların bütün yaxşılıqlarına və pisliklərinə nifrət edirdilər. Əleyhissalam nə əmr verdi Siffeyində? Dedi, Quranları vurun. Eşitmişsiniz mi deyəcən ki, biri deyəcək, Quranları vurun. Quranı vurub nizəyə, Əleyhissalam deyir, vurun Quranları. Estağfurullah, ya əmir əl-müminin, Quranı vurarlar. Elə dedilər. Həb sözlər, estağfurullah, siz nə danışırsınız? Adam Quranı vurar. Bəli, Quranı vurur. Onların Quranını, onlar Quranı qəbul eləmirlər. Onlar Quranı sipər eləyiblər. İbrət öyrədir bizə. Eşitmişsiniz də bu hədisi İsa Peyğəmbərə gəldi, şeytan dedi ki, deyinəm, Bismillahirrahmanirrahim. Şeytanın belə işləri də var. Həzrət İsa dedi, ölsəm də demərəm. Sən deyirsən deyə Bismillah demərəm. Sənin Bismillahı da istəmirəm. Sən heç nəyi istəmirəm. Sən deyirsən Bismillah, onu demərəm.